Nə vaxtsa bu ərazidə şəkər emalı zavodu olub. İndi zavod yoxdur, amma nüvə müharibəsi olacağı təqdirdə onun üçün tikilmiş sığınacaq isə salamatdır. 1972-ci ildə inşa olunan bu gizli bunkerdə nüvə müharibəsi zamanı mülki əhalini xilas etmək və kütləvi qırğın silahlarından qorumaq üçün bütün vasitələr mövcuddur. Pilləkənlərdən 7 metr aşağı və biz yerin altındayıq. Məkanda hava quru və istidir. Mobil rabitə isə işləmir. İlk baxışda 10 illərlə tərk edilmiş zirzəmiyə bənzəyir. Qarşımızda nüvə sığınacağının çəkisi bir neçə ton olan germetik mühafizə qapısıdır. Sığınacağa daxil olmaq üçün məhz bu qapını açıb içəri daxil olmaq lazımdır. Həqiqətən çox ağırdır. Sığınacağın quruluşu kəpənəyə bənzəyir. İki bloklu qanadlar kimi simmetrikdir. Biz hazırda 7 metr dərinlikdəyik. Bu, nüvə silahından tam qorunmaq üçün kifayət qədər normal dərinlik hesab olunur. Qeyd edim ki, 1972-ci ildə inşa olunan bu nüvə sığınacağı ilk olaraq Mantulin adına şəkər zavodunun işçiləri üçün nəzərdə tutulub. Çünki şəkər zavodu ikili strateji əhəmiyyətə malik olub. Həm strateji əhəmiyyətli qida istehsalı müəssisəsi kimi, həm də şəkərin müharibə zamanında da istehsalının vacib olduğuna görə. Sığınacaq 2000-ci illərin əvvəlinə kimi tam rejimdə fəaliyyət göstərib. Lakin 2010-cu ilin ortalarında Mantulin adına şəkər zavodu fəaliyyətini dayandırandan sonra zavodun yerində yaşayış kompleksi inşa olunub. Sığınacaq isə praktiki olaraq baxımsız vəziyyətə düşüb. Biz bu ilin yanvar ayından sığınacağı bərpa etmişik və yenidən fəaliyyətə başlamışıq. Belə sığınacaqlar demək olar ki, ölkədə fəaliyyət göstərən bütün strateji zavodların ərazisində inşa olunub. Sığınacaq Moskvanın digər gizli bunkerləri ilə rabitə əlaqə sistemləri, komanda məntəqəsi, radioaktiv və kimyəvi zəhərlənməni ölçən cihazlarla, tibb otağı bir sözlə nüvə təhlükəsindən qorunmaq üçün bütün vasitələrlə təchiz olunub. Sayı 2000-dən çox olan nüvə sığınacaqlarına yerləşdiriləcək. Часто считается, что в убежищах люди живут. Bəzən elə hesab edirlər ki, sığınacaqda insanlar uzun müddət yaşayırlar. Nüvə müharibəsi başlayır, insanlar sığınacağa düşürlər və müharibə bitənə qədər orada qalırlar. Əslində isə elə deyil. İnsanlar sığınacağa ancaq nüvə zərbəsi təhlükəsi elan edilən həyəcan siqnalı verilən zaman yerləşdirilir və maksimum 2 sutka orada qalırlar. Bu həyəcan siqnalı qurğusu Rusiyanın bütün böyük şəhərlərində var və hər bir şəhərdə vahid komanda məntəqəsindən idarə olunur. Yəni, hər bir sığınacaqdan ayrıca həyəcan siqnalı verilmir. Kütləvi qırğın silahının tətbiqi zamanı sığınacağın ən mühüm hissəsi onun havalandırma sistemidir. Nüvə partlayışından sonra radioaktiv tozdan qorunmaq üçün sığınacaqdakılar məhz bu havalandırma sisteminin hesabına təmiz hava ilə nəfəs ala bilirlər. Moskvanın enerji sistemində problem yaranacağı təqdirdə belə, yeni şəhərin elektrik sistemi partladılaraq sıradan çıxarılsa, sığınacağın havalandırma sistemi çalışacaq. Çünki havalandırma sistemi əllə hərəkətə gətirilən elektroventilatorlarla təchiz olunub. Sığınacaqdakı bütün texnika işlək vəziyyətə gətirilib. Nüvə partlayışı zamanı radioaktiv tozdan qorunmaq üçün bunker əleyhqazlarla təchiz olunub. Burada hətta uşaqlar üçün kiçik ölçülü əleyhqazlar, eləcə də körpələr üçün xüsusi hazırlanmış filterli qutular yerləşdirilib. İnsanlar nüvə hücumundan sonra sığınacağa daxil olarsa, onların sığınacağı radioaktiv çirklənməyə məruz qoyması təhlükəsi nəzərə alınır. Həmin insanların üst geyimi yüksək təzyiq altında xüsusi maddə ilə yuyulur. Dalış çılayka çistət.
Yalnız radioaktiv tozdan tam yuyulduqdan sonra insanlar sığınacağa buraxılır. Sığınacağın əsas çıxışı nüvə partlayışından sonra dağılarsa, o zaman qəza çıxışından istifadə olunur. Havalandırma şaxtası vasitəsilə sığınacaqdakılar qəza çıxışından qalxaraq bunkeri tərk edirlər. Fərid Əkbərov, İTV Xəbər, Moskva.